sonuncu çıkıştığımız bir sonuncu çıkıştığımızda mən Azərbaycana qəlbi daha çox çırpınan doğrudan da mənim hissim ona uzursudur. Qazetəci və qələm ərsəsində yaradıcı və Azərbaycan Federal Demokrat Hərəkatının Şurayı Mərkəzinin üzvü Seyfəddin bəy Hatəmbəy. Gəlsəm oturan mənim mümkün olduğunu qarəyəm. Paylayan dostlardan çox təşəkkür edəyəm. Mən çox seminarlarda söhbət eləmişəm seminarlarda, amma söhbətdə birinci dəfədir. Bu böyük bir şansıdır, mənim üçün böyük bir xoşbəxtlikdir ki, dostlar xidmətini deyən. Sağ olsun dostlar ki, bu imkanı yaratdılar, bu zəmanı, vəxti mənə veriblər. Çox danışıldı, mən yoğurluqda dostlar. Amma təəssüf mən də sizin vəxtinizi almalıyam, başqa çarə yoxdur. Seminarım olsuna gəldikdə, mən ölməz şəhiyyar, milli şəhiyyarın dediyi kimi əlimdə Musa əsası yoxdur. Atam ortaya İslam Cumhuriyyəsi gedər, millətimiz azadlığa geçir. Öz dünyanı da, öz Azərbaycanın beynimlə məna eləmək istəyirəm, fikirlərimi sizinlə ortaya qoyuram. Amma kimsəyə də ağır qoymaq, ağır vermək istəyirəm. Lütfən bu məsələni sizlər əvvəldə aydın olsun. Mən şəxsi həyatda yox, siyasətdə olduqca pragmatistəm. 42 il siyasətdə intensiv gecə günüz fəaliyyətdən sonra bir şey başa düşmüşəm. O da budur, siyasətdə son sözü güc danışır. Siyasi güc olmasa, arzılar arzı qalar. Xanım ədaləti burada danışdı, qəşə söhbətləri elədi, çox həyəcanlı söhbətləri elədi. Amma orada da son sözü ilə güc danışır. Məsələn, Təbriz müsəbətə işarə elədi, Məhməd dostumu tənqid elədi, tamamən Məhməd qarşıyam. Təbriz müsəbət olmalıdır, olmasa olmasın. O xəyalda qalar, qadınlarla kişilərin bərabərliyi. Modern ölkələrdə, elə burada yaşadığı ölkədə də bir təbbi bizim üçün çox da yaxşı cavab verir. Siyasətin son sözün qudrət, güc danışır. Azərbaycanın bu gücü yoxdur. O günəzdən ki, Azərbaycanlılar bir millət olaraq meydana gəlməyiblər, elə əsir qalacaqlar. Özündə çox sözlər danışılır, bəzən özümüzə belə əvvətən midallar da veririk, özümüzü belə gövlərə də qaldırırıq, bəzən haqlıyıq, bəzən çox vaxt haqlı deyirik. Amma o günəcəyəm ki, bizim 3 nəfər zindanımız, məsələn, Gül Səyidlər məsələsi mətləhətdir. O həbsilə atılır 10 min nəfər Təbrizin xiyabanlarında, 5 min nəfər Umiyyənin xiyabanlarında, onların azadlığı üçün meydana gəlmək, biz millət olaraq hənuz meydanda deyirik. Və arzularımız arzı yerində qalacaq. Və bütün siyasəti də, bütün son sözü də güc danışır. Ona görə o tərəfə getməliyik ki, bu gücü, bu siyasi gücü nəzir əldə eləməliyik, o millətimizi nəzir meydana gətirməliyik. Mən istəyirəm bunu bu günləri, qısa da olsa bu məsələyə toxunam. Bugün bildiyiniz ki, İranda siyasi toqquşmalar yavaş-yavaş son formasını almaqdadır. İslam rejimin payaları ləxləməkdədir, tökülməkdədir və siyasi İranın siyasi donunu yavaş-yavaş bismişdədirlər o qüvvələri ki, bu da indi bu günəcə sorunsuzu danışırlar. Hələ biz yoxuq orada. Onlar hər zamanki kimi yine də millətimizdə atababalarının bir sözü var, səninkini yiyər, məninkini oynadaq. Yenə də bunlar Azərbaycanlılardan bunu istəyirlər. Həm hakimiyyət, həm opozisyon. Opozisyon da belədir, hamı. Opozisyon da deyirlər Azərbaycanlılara sözsüz, sualsız, şərtsiz, qeydsiz gəlib bizlə iştirak edin, dalımıza gəlin. Baxarıq. Əldə eləyək, baxarıq.
Bunları nəzərdə alaraq, zəngin bir tarixə, müasir dövrdə tarixə malik olan millətimiz və onun ziyalılarının boynuna olduqca böyük məsuliyyət düşür. Bu siyasi toqquşmalarda nə cür biz pay alacaq? Bildiyiniz kimi Azərbaycanlılar 3 dəfə müasir tarixdə dövlət və yarım dövlətdə yaradıblar. Məşrutiyyət inqilabında bizim milli məclisimiz olub. Sonra adını əvəzlədilə elədilər Azərbaycan mədəmdürməni. Amma onun bunca adı milli məclisidir. Azərbaycan hükumətində Şeyh Məhməd Xiyabanin rəhbərliyi ilə Azərbaycan hükuməti yaranıbdır. Və sonra milli demokratik mübarizəmizin zirvəsi olan milli hərəkət, milli məclisimiz, milli hükumətimiz böyük kişilərci rəhbərliyinə yaranıbdır. Elə bu gündə bizim məsələmiz, ən önəmli, ən mühüm məsələmiz bir milli hükumətin yaratmağıdır. Azərbaycan ziyalısı bu məsuliyyətdən boyun qaçıramaz. Mən bu milli hükumətimizin zərurətinin üçün bir dənə misal verirəm. Son zamanlarda bilirsiniz, bu Urmiya hadisəsini həttən dostlar əvvəl bir gündən təqib edirdilər. Urmiya gölünün hadisəsi, oran qurulmasının. Baxın, bir dənə bizim milli hükumətimiz olsaydı, hər ismində danışmayın, amma milli hükumət, yerli hükumət olsun, müstəqil olsun, onun üçün istəmirəm danışmayın, o başqa söhbətlər, başqa məsələdir. Bir dənə milli hükumətimiz olsaydı, o göl, o vəziyyətə gəlib yetişməmişdən, o təhlükəli vəziyyətə yetişməmişdən bir iş başlardı, bir iş görərdi. İndi müvəffəq olardı, olmazdı başqa məsələdir. O da başqa məsələdir. O da yenə uzmanların qarşılaşdığı məsələsidir. Mənim məsələm deyil. Amma birinci növbədə məsələyə əl qoymaqdır. Bizim bir milli hükumətimiz olsaydı, mərkəzdən, Tehrandan gözləməzdik ki, gəlsin də bizim üçün bir iş görsünlər. Milyonlar insanın orada həyatı, günləri, məişəti təhlükədədir. Bilirsiniz ki, bu gölün qurumasının dayandırmaq üçün bizim yüzlər cəvanımız illər boyu meydandadırlar, savaşmaqdadırlar. Çoxlu işgəncələrə məruz qalıblar, maddi, mənəvi zərərlər çəkiblər. Bizim bir milli hükumətimiz olsaydı, bu cavanların gücü, o siyasi və əmniyyəti orqanlarla xiyabanlarda qovalaqaşlıya sərf olmaq əvəzinə o gölün qurulmasının dayandırmanı sərf olardı. Ona görə bizim əsas məsələmiz bir milli hükumətin, bir milli devlətin qurmaq məsələsidir. Azərbaycanlının azadlıq yolu. Azərbaycanlının saadət yolu buradan geçir. Bizim mən Azərbaycan Federal Demokrat Hərəkətinə mənsubam, dostumuz Yunus dedi. Bizim bir platformumuz var. Bu platform müxtəlif şəxslərin uzun müddət bəhsinin, mücadiləsinin, tartışmasının məhsuludur. Bu platformda mənim də rolum olubdur. Ona görə istəyirəm bu platformu o zaman qədər ki, zaman mənə imkan verir, bunu açam. Ki nə də deyirəm, kimsəyə ağıl vermək istəmirəm. Yığışmışıq burada, söhbət edirik. Bilirsiniz ki, bu günləri bizim ən acil məsələlərimizdən biri fars şevonizmini, millətimizi, fars millətinin içində əritmək məsələsidir. Fars şevonizmi uzun müddət, uzun vədəli planlarla yavaş-yavaş millətimizi öz içərisində əritmək istəyirik və təəssüflərlə, xüsusilə Azərbaycanın torpaqlarından işdə olan Azərbaycanlılar və türklərin bu siyasətdə, yəni onları fars millətinin içində əritməkdə müəyyən nailiyyətlərdə olubdur.
Bu bir dana azı həqiqət. Biz 30-35 milyondan Azərbaycandan söhbət edəndə bunu yaddan çıxartmamalıyıq ki, bunların neçə faizi asimil olubdur, neçə faizi gününə özünü Azərbaycanlı türk bilmir, neçə faizi hənuz Azərbaycanlı qalıbdır. Bu bir dana böyük bir azı həqiqətdir və məsələdir. Platformumuz bu haqda nə deyir? Deyir, İranda qeyri-fars millətlərin haqqində rızaşah dövründə. İranda qeyri-fars millətlərin haqqində şiddətli asimilasyon siyasəti imal olunub və fars dili əsasında millət yaratmaq təşəbbüsü rəsmi dövlət siyasətinə çevrilibdir. Bu rızaşah dövründən belədir. Və indi isə İslam Cumhuriyyəti iş başına gələndən fars olmayan millətlərin, o cümlədən türklərin üzərində pəhləvilərin devrindən yürütdüyü təbiz və asimilasyon siyasətinin davamçısı kimi olubdur və aşırı fars nasionalizmi və şevonizmi hakimiyyətin yürütdüyü ümumi siyasətinin ayrılmaz tərkib hissəsi olmuşdur. Və ona görə bizim platformumuz, bizim təşkilatımız bunu nəzərdə alaraq deyir ki, gərək türklərin yerli hakimiyyəti Azərbaycanın tarixi ərazisində yaranmalı, eyni halda Xorasan türkləri və İranın cənubunda yerləşən türklər və Qaşqayız türkləri yerli hakimiyyət yaratmaq haqqinə malik olmalıdırlar. Yenə də deyirəm, bu asimilasyon siyasəti ki vardı, bunu dayandırmaq lazımdır. Xəyala qapılmayaq. Belə bugün hər saat millətimizi asimilasyon siyasətinə məruz qalır. Onu dayandırmaq lazımdır. Onu dayandırmaq üçün siyasi güc lazımdır. Siyasi güc olmasa, ona, buna ümid olmaqla bu siyasəti dayandırmaq olmaz. Mən istəyirəm burada bir nüşkəyə toxunam, mümkündür bəzi dostları incidər. O da budur ki, bizim bu günləri İranda o siyasi gücü real şəklidə formalaşma siyasətində Azərbaycanın müəyyən siyasi qüvvələri əngəl törədi. İstər istəməz, qəsdim yoxdur ha, istər istəməz bunlar o siyasi gücün yaranmasında əngəl törədirlər. Xəyallara qapılmaqla, aşırı şuallarla, bilirsiniz, xiyal pilot pişirməklə bunlar o siyasi gücün yaranmasına günləri əngəl törədirlər. Dostlar, nə etməli istəyirik deyək, buna son qoyulmalıdır. Biraz ayağımız yerdə olmalıdır və real şərtlərə baxmalıyıq. Ona görə sən o siyasi gücü əldə eləmək üçün, o siyasi gücü formalaşdırmaq üçün bir, sosial ədalətsizlik. Azərbaycanın işçisi, kəndisi, işsizi, xüsusən işsizi. Azərbaycanda işsizlik idarə edir. O bugün istəyir fəravan yaşasın. Sən İmam-ı Zamanın zuhuruna, o zaman milli dövlətinin yaratmasına həvalə eləyənməsən onu. O səndən gəlməz. Sosial ədalətsizliyə qarşı mübarizə eləməsək biz, Azərbaycanın çoxunluğu, yəni işçi, indi qadınlı kişili, kəndili və işsizi sən cəzb eləyənməsən. O gözəl-gözəl şuarlarından bunları meydana sən çəkənməsən. Onlar da meydana gəlməsə, o siyasi qüvvə, o siyasi güc meydana, vücuda gəlməyəcək, formalaşmayacaqdır. Mən bu siyasi, Azərbaycan siyasi qrupların və cəriyanların içində bir dənə cəriyan görməmişəm ki, laf elə bunu açıq deyirəm. Ki, belə təhli diplik məsələyi ilə məşğul olsun. Sosial ədalətsizliyi ilə məşğul olsun Azərbaycanda. Və Azərbaycanın eşikdə yaşayan bizim Azərbaycanlılar. Mən bir şey gördüm İslam Cumhuriyyətinin bu televizyonda.
Meydanların birinde aparmışlar, danışırdılar qanun. Danışanların %90'ı Azərbaycanlı idi. Ləhsilənden müşəxəsidir, danışıqlarından müşəxəsidir. 20 yaşında, 22 yaşında adamın ağzında 4 tane diş yok idi. Dedim, %90'ı da Türkçüydü Azərbaycanlı idi. Tehranın meydanlarının birinde idi. Sən sosial ədalətsizliyi ilə məşğul olmasan, o cüzü meydana gətirilməsən. Sən dostlar danışıqlar, ben de qısadıram ha. Bu haqda bizim platformun aydın artıq istəkləri vardı. Onu da oxuyuruz. İctimai ədalətin genişlendirilməsi və bütün işçilərin, zəhmət adamlarının və əmək haqqı ilə yaşayanların azınaqlı yaşayış şəraitinin yaxşılaşdırılması, behdaş, təlim, təbiyyə və ictimai xədəmatın bütün vətəndaşlar üçün təmin edilməsi yolunda çalışmalıdır və işsizlik və tibbi xədəmat bimələri həyata keçirilməlidir. Umumun rifahını qorumaq üçün ictimai bimə sistemi yaradılmalı, vətəndaşların qazanlarının ölçüsü ilə münasib vergi ödəmələri təşkil edilməli, gəlir, mülkiyyət və irs üzərində münasib vergi sistemi qurulmalıdır. Bu bir məsələ. İkinci məsələ, yenə də siyasi cüzə qeyd edirəm. Dostlar bu dışarı elədilər, Məhməd dışarı elədi, o biri dostlar dışarı elədi, xüsusən xanım ədalətin məsələnin üstündə çox təkid elədi. Qadınların məsələsi. Yine burada da asıq-asıq deyilən milli hərəkətdə məşğul olan qruplarımız bu məsələyə məşğul deyil. Mən özümdə xanım ədaləti bir qadın olaraq ürəkdən sözlərini deyirdim. Mən pragmatist baxıram məsələyə. Hələ burada nə humanistliyi baxıram məsələyə, nə özümün hələ iki dənə qızım var, onların məsələsinə baxıram. Birinci növbədə siyasi güc kimi baxıram. Pragmatist olaraq baxıram. Azərbaycan qadının meydana gəlməsə, bizə şans yoxdur. Azərbaycan qadını biz meydana gətirməliyik. Məsələn, çox oxuyuram, Həzərdən Zeynəb Paşadan danışırdı. Çox gözəldir Həzər Zeynəb Paşa bizim bizdə tarixi şəxsiyyətlərimizlə. Azərbaycan qadını bu günləri onların cəsarətindən güc ala bilərlər. Amma Həzərlə Zeynəb Paşa bizim Azərbaycan qadına nə verə bilər? Modern Azərbaycan qadının məsələləri nə mənədir? Hangimiz bundan məşğul olmuşuq? Yine de deyirəm, burada mənim elə bir qadın olaraq danışmıram, bəlkə bir siyasət adamı olaraq danışacağım. Hangimiz bundan məşğul olmuşuq? Buna son verilməlidir. Son verilməlidir. Hələ Azərbaycan Federal Hərəkətində, Demokrat Hərəkətində danışmaq başqa qruplarla deyirəm. Buna son verilməlidir. Biz birlikdə eləyə bilərik Azərbaycan millətini, milli dövlətini yaradaq. Axı siz məşğul olmasanız, nə zaman istəyirsiniz ki, o siyasi güc yaransın bəs? Amma bunu da deməliyəm. Bu siyasi qüvvələrin arasında cəsarətlə deyirəm, heç biri Azərbaycan Federal Demokrat Hərəkəti qədər qadın məsələsində məşğul olmayıbdır. Nəinki yetərli daha? Yox, yetərli də. Amma yenə də biz bu istəsək, ölçək, biz hamıdan çox məşğul olmuşuq məsələyə. Bu haqda yenə bir platformumuzdan bir çox buyurun. Qadınlarla kişilərin hüquq bərabərliyi bütün siyasi, ictimai və iqtisadi sahələrdə təmin edilməlidir. Bütün hakimiyyət orqanlarında qadınların iştirakı onların nüfusunun sayı ilə mütənasib olmalıdır. Gerçək həyatda mövcud olan bərabərsizliyi aradan qaldırmaq üçün lazımi tədbirlər o cümlədən qadınların xeyrinə müsbət tədbir həyata keçirilməlidir. Zəhmətkeş ailələrə mənsub olan qadınların gəlişməsi üçün əlverişli şərait yaranmalı və bütün qadınların müstəqil olaraq təşkilatlanmalarından himayət olunmalıdır. Milli fəallarımız bilməlidirlər. Onlar ki, yaşları mənim kimi də yuxarıdır, bilirlər. O şah rejiminin mücadilədə olublar, bilirlər ki, inqilabın son aylarına biz şahı yıxmağa qalirdəydik. Çünki qadınların çoxunluğu istəmirdilər. Şah müəyyən siyasətlərlə qadınları son aylara da hətta olmasa özünə nisbət bir tərəf saxlanmışdı. Hələ tərəfdarı ki, var idi heç, bir tərəf saxlanmışdı.
son aylarda inqilab və inqilab qüvvələri eləyə bildi qadınların toxunduğu meydana çəksin və onları öz tərəfində saxlasın və o gün uşağın getməyi qətiləşdi. Azərbaycan Milli Demokratik Hərəkətində qadınlar meydana gəlməsə, bizə şans yoxdur. Bunu dostlar bilməlidir və özündəki çox belə əcaib düzatdır. Şah rejiyi hələ bir şeylər görmüşdü ki, məsələn, qadınların özünə tərəf cəzbiləsə, İslam rejiyi məsələn, qadınlara tamamen qarşıdır. Məsələn, arvatlar, anti-arvatdır. Onunla istəməyəm ki, cəzb eləmək üçün, arvatların cəzbiləmək, olduqsa əlverişli şərait vardır. Fəqət bizim bəzi dostlarımız, bəzi təşkilatlarımız hələ Zeynəbdən, Həzərdən əl çəkməyiblər. Modern qadını, Azərbaycanın bugünkü o, savadlanmış qadını ki, daha 100 dəfə şah bölümündən çox üstündür, onun məsələsi ilə məşğul deyirik biz. Bu şey olmaz axı. Üçüncü məsələ, gənclərin məsələsidir. Bugün Azərbaycan Milli Demokratik Hərəkətinin o birliklər işi savaşında onların önündə gedən, ön peykanını təşkil edən gənclərimizdir. Görürsünüz, necə cəsarətlə savaşırlar. İçəri gedirlər, həbs atırlar, nə bir dəfə, nə iki dəfə, yenə çıxırlar, yenə savaşırlar. O gənclər Azərbaycan Milli Demokratik Hərəkətinin taleyini rəqəm vuracaqlar. Bu gənclərimiz dərdləri nədir? Bunlar sona, bilirsiniz, boya başa çatmadan bu gənclərimiz işsizliyinə, sosial ədalətsizliyinə üzbəyizdirlər. Və bir də ki, hakimiyyətin o qondarma sınırlar qoyub bilələrinə və ailələrin o zamanı keçmiş, tarixi keçmiş ənənələri ilə, sünnətləri ilə bunlar əlbəyaxardırlar, üzbəyüzdürlər. Elə burada da yine istəyirəm qeydən, özümüzə, milli faallarımızdan bir soğuşan. Siz bu gənclərin şiddətlərini xəbəriniz var. Bunlar nə istəyirlər? Bunların istəkləri nə mənədir? Arzuları nə mənədir? Bizim hangimiz bundan məşğul olmuşuq? Aslan bu gəncin ki, deyilən bu günləri bizim milli demokratik mübarizənin önündə gedəndir və o peykanın təşkil edilir, sən onun məsələsini məşğul olmasan, nəzü bu siyasi gücü istəyirsən əldə edəyəsən, nəzü yumruq istəyirsən, nə mənə deyər adasan. Şevonizmin ağzına vurmaq üçün, sən o gəncin məsələsi ilə məşğul olmasan, nədən istəyirsən sən danışırsan. Bu haqda da günə bir şey oxuyuram. Lütfən dostlar darıxmasınlar, çünki mən bir siyasət adamıyam və mən bir anda təşkilatə mənsubam. Onu da bura gəlmişəm, həm nəzərlərini deyəm, həm təbliğ edəyəm, daha sıxı deyəm. Zamanlar. 16 yaşa dolmamış uşaqların iş qüvvəsi kimi işlədilməsi qadağan edilməlidir. Gənclərin və yeni yetmələrin müasir dövrün istəklərinə müvafiq boya başa çatıb, təlim alıb, bəslənmələrinə görə onların idman və sağlam əyləncələrlə təmin edilməsi kültür və incəsənədin çiçəklənməsinə və inkişafına əlverişli imkanlar yaradılmalıdır. Qəzetlərin və dərgilərin ümumi kitab evlərinin açılmasına və mədəniyyət ocaqlarının gəlişdirilməsinə tədbirlər tökülməlidir. Bir sözlə desək, bütün vətəndaşlara və xüsusilə zəhmətkeş ailələrinə mənsub olan gənclər üçün texnoloji və informasiyanın nailiyyətlərindən faydalanmağa görə əlverişli şərait yaranmalıdır. Və bir dənə də bir bənd oxuyum, bu olduqca önəmlidir, fəqət gənclərə məlbut olur. O da budur, insanların yaşamaq tərzi İranda. İstədikləri kimi yaşamaq. Biz istəsək, milli demokratik mübarizənin qruplarının arasında danışsaq ki, nə cür bu insanlar, hangi haqqa malikdirlər, inanın ki, təvafiq edilməli, bəlkə davalar da düşər. Bu da məsələlərin üstündən bir zaman danışılmalıdır üstündə. O da budur. Bizim təşkilat istəyir. Hər bir vətəndaş istədiyi şəxsi həyat tərzini seçmək haqqinə malik olmalı, onların istimai, dini, siyasi şəxsiyyətləri və fərdiyyət bütövlükləri hakimiyyət və hakimiyyətə mənsub olan orqanların qarşısında toxunulmalıdır.
olduqca əhəmiyyətlidir. Biz buna nə zaman toxunmalıyıq? Havaq istəyirik məsələ ilə məşğul olaq. Biz ta o zamanız ancaq məsələlə ilə məşğul olmadıq. İşsizlik, sosial ədalətsizlik, qadın məsələsidir, gəncin məsələsidir, insanların yaşayış tərzinin azadlığı toxunmasaq, meydanı biz üç cümləli boş qoyuruq. İranda və Azərbaycanda Məmməd dostum dedi, bir dənə də çox mühüm məsələlərdən biri din və din xadimlərinin insanların şəxsi həyatlarına, ümumi həyatlarına dəxalət eləməkdir. Bunun haqqında danışmaq lazımdır. Sizə mən deyim, bu haqda elə fəqət deyil, sükular. Geçirik. Bilmirəm, deyirik, dinim, dövlətdən ayrılmaz. Şəhə Hamud, hamı da demir, hamı da deyim, ha. Açıqsas deyim, hamı da o da demir elə. Amma bu da açılmalıdır da, tüm İranda olduqca mühüm məsələlərdən biridir. Mən çox istəmirəm də o məsələnin cüzüyyətinə girəm. Tez-tez bir neçə mətləbdə deyirəm, bundan artıq vəxtsiz almaq istəmirəm, istəyirəm ondan sonra keçər sual cavaba. İnsan haqlarının qorunması. Bax, mədəni ölkələrdə bu bizim bu mədəni ölkələrin təməl daşıdır. Bu məsələ ilə məşğul olmalıdır bizim milli demokratik mübarizəmiz. Bizim məsələlərdən biri, çox önəmli məsələlərdən biri, dediyim kimi, insan haqlarının qorunmasıdır, insanların yaşayış tərzinin azadlığıdır, media, toplantı, din, vicdan, sindika, ittihadı yələn azadlıq məsələsidir. Bunlarla biz məşğul olmalıyıq. Olmasaq, meydanı başqalarına boşaldırıq. Onları, onlar ki, onunla məşğul olub deyil, o qüvvələri, Azərbaycanda hələ deyirəm, hələ başqa yerlədə yox, o qüvvələri üç tərəfindən seçəcəklər. Biz bu işi görməliyik. Zamanı da gəlibdir, bilirsiniz də o xiyal pilu, dedim də pişirmədən, xiyallara qapılmadan, ayaqları yerdə olan bir siyasət tutaq. Ayaqları yerdə olan siyasət işarələr, bir daha məsələ üçün çox güncəl məsələdir, ona demirsəm, ondan sonra bir qovun mərif demiş, biraz rahatsız olurlar, o da məsələ bizim siyasi məhbuslarımızdır. Siyasi məhbuslar üçün fəaliyyətimiz bizə utandırıcıdır, asıqsa deyirəm, özündə sinsin, utandırıcıdır. Bu cüzgü bizdə vardır, bunun bizə bir yerə toplasaq, bizim nə işlər görmək olar. Bu haqda bizim fəaliyyət utandırıdır, bizim utandırıdır. O gün dostlarım bilməyəcək, biz illərdir Almanda istəyirik bir dənə Azərbaycan siyasi məhbuslarını müdafiə cəmiyyət yaradaq. Hələ buna vəfəq olunmamışıq. O gün uşaqlarım bilməyəcək, zəhvib ki, Haydar Beyqdən istəyirik belə bir şey, Frençəs çəkdə başlayıb bizim. Demişəm, yaxşıdır, gəlin, oturaq. Vəxərə zamanı gəlib də. Mənə deyib, Həsən gəlsin, Hüseyin gəlsin, Məmməd gəlsin, Əli gəlsin, Ulu gəlsin, deyib, yox gəlməsin. Sən gəl, bir mən gəl, bir də Məmmədi sağa gəlsin. Məmməd də mənim dostum, Məmməd də ayrı bir Məmməd da. Çünki o birisilər gəlsələ, mani törədirlər. Qoyun onunla sənə iş həyata geçsin. Mənə gəlib orada, bayraq qovduyu gördə. Bax, biz gəlmiş, toplanmış burada, Səyiddən, Həsəndən, Hüseyindən ki, orada bizi göz yolda daha. Ondan sizi müdafiə edəyəsən, nəyə bayraq görürlər, qovduysan. Bayraq qoyursun, çünki o bayraqda başqa zorla ayrı bir nəzər gəlməyiz orada. Bu da bir məsələlərdən biridir, bilirsiniz. Məsələ budur ki, siyasi güc belə yaranar. Sözləri qutar. Bir paragrafda deyim, ondan sonra qutar. Mallalar kimi ki, meydanı Kəlbərayı geçin, yaxşı. Sözlərinin sonunda bir məsələnin altını destək. Çizmək istəyirəm. Bizim partiyamızı bu platformu qoyub ortaya. Ölkəmizdə şərtinə nəzərdə alaraq, məntəqədə, Azərbaycan Cumhuriyyətinin gücünü nəzərdə alaraq, bilirsiniz, millətimizin dostlarını, düşmənlərini nəzərdə platformu qoyub ortaya. Bu platform vəhinin üzərindədir. Heç də iddiamız da yoxdur ki, bu platform axır söz danışmıdır. Yox. O bir dənfəli platformudur, amma ciddi bir məsələdir. Onun üstündə danışmaq lazımdır. Bunun üstündə bu platform eləyə bilər bir dənə birləşmək üçün, yaxınlaşmaq üçün bir dənə eləyə bilər, elə platform olsun. Dostlar, Azərbaycan Milli Federal Demokrat Hərəkəti irəliyir. Birlikdə irəliyir. Sağ olun.